Qarabağın müdafiəçisi Kevin Medina komandamızın qələbəsi ilə başa çatan maçdan sonra Nanta müraciət ünvanlayıb. Sorry Nanta. Sorry. I look like I is this Azerbaijan. Xatırladaq ki, köhlən atlar sentyabrın 15-i Avropa Liqasının qrup mərhələsində ikinci görüşünü keçirib. Nantı qəbul edən Azərbaycan çempionu Kvabena Ovusu, Abdullah Zubir və Marko Yankovicin qolları ilə 3-0 hesablı qələbə qazanıb. Ağdam klubunun aparıcı futbolçularından Kevin Medina isə bu oyunda iştirak edə bilməyib. Bir müddətdir zədəli olan 29 yaşlı müdafiəçi son 4 qarşılaşmada Qarabağa kömək edə bilməyib. Hazırda müalicəsini davam etdirən təcrübəli oyunçunun yaxın müddətdə yenidən yaşıl meydanlara qayıdacağı bildirilir. Maraq üçün deyək ki, Kolumbiyalı futbolçunun iştirak etmədiyi 4 görüşün 3-ü Ağdam komandasının qələbəsi ilə başa çatıb.